Neftçilər metrosunun yaxınlığı Xəzər Universitetinin yanında 17 mərtəbəli yeni tikili binanın 15-ci mərtəbəsi. Qanuni 3 otaq, 139 kvadrat ümumi sahəsi olan belə bir mənzil çıxdı satışa. Gördüyünüz kimi bura mənzilin qonaq otağıdır. Mənzil videoda gördüyünüz bütün əşyalarla birlikdə satılır. Sənəd müqavilədir, kupça tezliklə veriləcək. Hal-hazırda indi giriş hissəsini görürsüz. Giriş hissəsində belə dolab, boydan boya güzgülü açarlıq və ayaqqabı şkafı var. Buradan keçid alırıq kiçik yataq otağına. Bütün otaqlarda kondisionerlər quraşdırılıb, yenidir. Gördüyünüz bütün əşyalar işlənməyib, hamısı təzədir. Hər otağın da belə bir eyvana çıxışı var. 17 mərtəbəli yeni tikili binanın 15-ci mərtəbəsi, qanuni 3 otaq. İndi isə keçid alırıq böyük yataq otağına. Gördüyünüz kimi burada da yataq dəsti quraşdırılıb və bu otağın da özünə məxsus açıq eyvanı var. Mənzil skvaznoydur, yer çəkəndir. Ümumi sahəsi 139 kvadratdır, sənəd müqavilədir. Hal-hazırda mətbəx hissəsini görürsüz. Mətbəx mebeli və avadanlıqları hamısı yenidir. Təzə quraşdırılıb və istifadə olunmayıb. Yaşamaq üçün hər bir şəraiti var. Ayrı-ayrılıqda olan sanuzelləri görürsüz. İstilik sistemi kombidir, kermaqranit olan hissələr isə isti poldur. Bura isə mənzilin hamamıdır. Qiymətlə bağlı profildə WhatsApp nömrəmiz var, aktivdir. Yazıb soruşa bilərsiniz. Sağ olun, izləmədə qalın.